Videoda Betinner Bookmaker konturuna baxış var. Betinner web səhifəsi bir çox bölmə və xidmət, asan naviqasiya və gözəl rəng sxemi təklif edir. Əsas səhifədə ən yaxşı hadisələr, fərqli idman növləri üçün ən əlverişli şərtlərlə günün ekspres qatarları, bir klik qeyd sahəsi var. Yuxarıda şirkətin digər xidmətlərinin nişanələrini və hətta daha yüksəklərini görə bilərsiniz. Betiner tətbiqini smartfonunuza yükləyin. Menyuda bahis üçün idman növünü seçə bilərsiniz. Menyuda digər idman növləri də var. Bunlara vurmaqla bahis edə biləcəyiniz çempionatların siyahısı açılır. E-sports tədbirləri daxil olmaqla, real vaxtda bir bahis etməlisinizsə, hazırda baş verən bütün hadisələrin siyahısının açılacağı canlı bölməni vura bilərsiniz. Tanıtım bölməsi. Hazırda Betinner Bookmaker şirkətinin saytında mövcud olan hər cür promosyon təkliflərini sadalayır. Qeyd etmək lazımdır ki, yeni başlayanlar üçün cazibədar təkliflər deyil, həm də şirkətin uzun müddətdir müştəriləri üçün çox maraqlı tapşırıqlar var. Betinner'dəki casino bölümü olduqca maraqlıdır. Burada bir çox maraqlı əyləncənin olduğu canlı casino oynaya bilərsiniz. Həm də qlobal istehsalçıların spin slotları. Yalnız əylənməyə vaxt sərf edə bilməyəcəyiniz, həm də böyük bir jackpotun çəkilməsində iştirak edə biləcəyiniz 21-ci hissəni göz ardı edə bilmərik. Betinner Bookmaker'da oynamağa başlamaq üçün qeydiyyatdan keçməlisiniz. Qeydiyyat metodlarını seçə bilərsiniz. Bunun üçün yuxarıdakı sağdakı qeyd simgesini vurmalısınız. Sizə elektron poçtla və ya sosial şəbəkələrdə bir hesab vasitəsi ilə qeydiyyatdan keçmək, telefon nömrəsini istifadə etmək təklif olunur. Ən uyğun üsulu seçin və formanı doldurun. Qeydiyyat zamanı ilk depozitdə artan bonusu aktivləşdirəcək 777 promosyon kodunu göstərməyi unutmayın. Qeydiyyatdan sonra balansınızı doldurub oynamağa başlaya bilərsiniz. Əmanəti daha rahat etmək üçün onu doldurmağın kifayət qədər yolu var. Balansınızı kriptovalyutada da artıra bilərsiniz. Pul qoyulduqdan sonra promosyon kodu üçün bonus avtomatik olaraq köçürüləcək və oynamağa başlaya bilərsiniz.